بسم الله الرحمن الرحيم. الله senin vasitenle salihlerden birinin hükümetini yeryüzünün bir güçlesinde kurdu ki İlahi hükümetin güzelliğini geleceği nesillere göstersin. Ama hele de dünyada insanların çoğu fakirlik ve zulüm içindediler. Vəd olunmuş şəxs gəlsə, dünyanın bütün insanları Misir cemaati kimi həm azğınlıq və fəcirlikdən, həm də zalımların zülmündən nicat tapacaqlar. Vəd olunmuş? Bəli. O kəs ki adı neçə illər, insanlara çətin anlarında rahatlıq bəxş eləyəcək. O kimdir? Nə vaxt gələcək? Sonuncu peyğəmbər gələndən sonra vəd olunmuş xilaskar da gələcək. Cahanda bir hökumət və ona hakimliyə eləyən bir xilaskar olacaq. O ədaləti bütün dünyada bərqərar eləyəcək. Şübhəsiz ki, sonuncu peyğəmbəri və vəd olunmuşu görəcəksiniz. Mənim salamımı onlara çatdırın.